Axşamınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Saatın əsas xəbərləri ilə qarşınızdayıq. Studiyada Jailə Ədilovadır. Milli Məclisə növbədən kənar seçkiləri artıq başa vurduq. Hazırda səslərin sayılması prosesi davam edir. Ümumiyyətlə, dünyanın müxtəlif ölkələrindən ümumilikdə 600-ə yaxın beynəlxalq müşahidəçi seçkini canlı olaraq izlədilər. Onlar arasında Serbiya təmsilçiləri də olub. Bu ölkənin parlament üzvü Jivota Starteviçin sözlərinə görə seçkilər demokratik standartlara uyğun keçirilib. Biz bir neçə məntəqədə olduq və biz seçki prosesinin komissiya tərəfindən yüksək demokratik standartlarda təşkil olunduğunu müşahidə etdik. Müşahidəmiz belə oldu ki, proses çox yüksək səviyyədə demokratik şəkildə təşkil olunmuşdu, sirlilik təmin olunmuşdu və seçicilər öz seçki hüququndan istifadə etdilər və buna əsasən bu seçkilərin legitim və hüquqi olduğunu deməyə əsas var. Seçki prosesinə mani ola biləcək heç bir kütləvi toplanma halı müşahidə olunmadı. Sülh şəraitində, sakit şəraitdə seçki həyata keçirildi. Bizim müşahidə apardığımız seçki məntəqələrində və onun ətrafında heç bir qanunsuzluq müşahidə olunmadı. Çox sakit şərait hökm sürürdü və bu da seçkinin lazımı qaydada keçdiyini deməyə əsas verir. Mərkəzi Seçki Komissiyasının peşəkar işi nəticəsində bütün qanunlara əməl olunaraq iş təşkil olunmuşdu və məntəqələrə materiallar lazımı qaydada çatdırılmışdı və seçki tam zamanında başladı. Xarici ölkənin nümayəndəsi olaraq, müşahidəçi olaraq mənim halımda mən Serbiyanı təmsil edirəm. Mən məntəqələrdə bütün sənədlərə çıxış əldə edə bildim və istədiyim yoxlamaları apara bildim. Bu da seçkilərin demokratik, şəffaf şəraitdə keçməsinin bir əlamətidir. Seçki məntəqəsinin əməkdaşları çox səylə çalışırdılar və onların peşəkarlığı hiss olunurdu. Bu da onların lazımı təlimlərdən keçdiyini göstərməyə əsas verir. Qeyd etdiyim faktlar Azərbaycan Respublikasında demokratik dəyərlərə, prinsiplərə verilən əhəməti, dəyəri göstərir və seçicilər, vətəndaşlar da seçki prosesində iştirak etməyin əhəmiyyətini anlayırlar, məlumatlıdırlar. Bu da Azərbaycanda demokratik institutların daha da güclənməsini gətirib çıxaracaqdır. Seçkilərdə vətəndaşların demokratik hüquqlarından istifadə etmələri üçün optimal şərait yaradılmışdı. Bunu isə Rumıniya parlamentinin üzvü Kristian Avgustin Niculescu Azərbaycanda keçirilən parlament seçkiləri ilə bağlı müşahidələrini bölüşərkən deyib. O, qeyd edib ki, proses ərzində beynəlxalq müşahidəçilər və media nümayəndələrinin sərbəst fəaliyyətinə imkan yaradılıb. Prezența mea la Baku a fost posibilă ca urmare a invitației adresată de doamna Sahiba Gafarova, președintelui Parlamentului Republicii Azerbaijan, adresată domnului Nicolae Ionel Ciucă, președintele Senatului României, de a trimite reprezentanți în misiunea de monitorizare. Bizim bu seçkilerde müşahide aparmağımız için Azerbaycan Respublikası'nın Milli Meclisi'nin sədri Hanım Sahiba Gafarova'nın müraciəti ilə deməli senatın Rumıniya senatının nümayəndəsi sədri Nikolay Ianelu Çukey olan müraciəti sayəsində mümkün olunmuşdur və biz bu seçkiləri müşahidə etmək üçün bu missiyanı həyata keçiririk. Pe parcursul activității am identificat următoarele aspecte. La secțiile de votare monitorizate a fost respectat programul de deschidere. Comisiile secțiilor de votare au fost legal constituite, urnele de votare au fost goale și sigilate, reprezentanții secțiilor de votare au fost prezenți în secție. Müşahidəmiz zamanı aşağıdakı aspektləri müəyyənləşdirdik. Seçki məntəqələri qrafika uyğun açıldı. Komissiyaların tərkibi hüquqi normalara əsasən tərtib olunmuşdu. Qutular boş idi və möhürlənmişdi. Və seçki məntəqələrində namizədlərin nümayəndələri iştirak edirdi. Au fost identificați observatori independenți. Am constatat existența mass media în secțiile de votare, care avea acces nelimitat la și posibilitatea de a înregistra fără opreliști procesul de vot. Securitatea votului a fost asigurată prin prezentarea cărții de identitate de către alegători.
Desemnarea votului a fost asigurat prin prezența cabinelor special amenajate, care au garantat secretul votului. Nu s-a identificat prezența materialelor publicitare și de propagandă în interiorul și exteriorul secțiilor de vot. În interiorul secției nu au fost identificate persoane străine. Seçki prosesinde müstəqil müşahidəçilər iştirak edirdi. Kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edirdilər və onların fəaliyyətində heç bir məhdudiyyət yox idi. Təhlükəsizlik məntəqəyə gələn şəxslərin şəxsiyyət vəsiqəsini təqdim etməsi ilə deməli təmin olunurdu. Kabinlər lazımı bütün şəraitlə təmin olunmuşdu. Məntəqələrin ətrafında və daxilində heç bir təşviqat materialı mövcud deyildi və kənar şəxslər məntəqələrdə yox idi. În concluzie, considerăm că procesul de vot s-a desfășurat în condiții optime pentru exercițiul democratic al exprimării dreptului fundamental la vot. Sonda on demək istəyirik ki, vətəndaşların səs vermə demokratik hüquqlarını yerinə yetirə bilmələri üçün optimal şərait yaradılmışdır. Milli Məclisin strukturunun necə formalaşmasından danışacağıq. Parlamentin sədri hansı qaydalar əsasında seçilməlidir? Əgər sədr lazımi səsi toplaya bilməzsə, o zaman proses necə tənzimlənir? Bütün bu suallara cavabı növbəti sujetdən biləcəksiniz. Azərbaycan Respublikasının Milli Məclisi bir palatalı orqandır. 125 deputatdan ibarətdir. Onlardan 4-ü rəhbərlikdə təmsil olunur. Rəhbərlik Milli Məclisin sədri, sədrin birinci müavini və sədrin iki müavinindən ibarətdir. Milli Məclisin aparatı isə rəhbər, bir müavin, katiblik, 10 şöbə, 23 sektor və işlər müdürünün xidmətindən təşkil olunub. İntizam və hesablayıcı komissiya fəaliyyət göstərir. Parlamentin növbəti çağırışının ilk iclasını ən yaşlı millət vəkili açır. O, seçilmiş deputatların siyasını oxuyur və Milli Məclisin sədri seçilənədək birinci iclası aparır. Birinci iclasa sədrlik edənin təklifi ilə hesablayıcı komissiya, bu arada qərar qəbul edildikdən sonra isə Milli Məclisin sədri və onun müavinləri seçilir. Bununla da parlamentin növbəti çağırışının birinci iclası işini bitirir. Milli Məclisin sədri parlamentin deputatları arasından gizli səs vermə yolu ilə seçilir. Elektron sistemdən istifadə zamanı nasazlıq yarandıqda gizli səs vermə bültenlər vasitəsilə həyata keçirilir. Deputatlar Milli Məclisin sədri vəzifəsinə namizədlər irəli sürə bilərlər. Hər deputat yalnız bir namizəd göstərə bilər. Səs verməyə azı 10 deputatın dəstəklədiyi namizədlər buraxılır. Milli Məclisin sədrliyinə hər namizəd hesablayıcı komissiyanın tərkibinə əlavə bir deputat daxil edə bilər. Gizli səs vermə nəticəsində azı 63 deputatın səsini almış namizəd Milli Məclisin sədri seçilir. Namizədlərin heç biri azı 63 səs almadıqda daxili nizamnamənin 27-ci maddəsində nəzərdə tutulmuş qaydada səs vermənin ikinci dövrəsi keçirilir. İkinci dövrədə heç bir namizəd 63 səs ala bilməzsə, Milli Məclisin sədrinin birinci müavinin seçkiləri keçirilir. Parlamentin sədrinin seçilməsi isə ali qanunverici orqanın qərarı ilə rəsmiləşdirilir. Bu qərarı Milli Məclisin iclasına sədrlik edən imzalayır. Deputatlardan təşkil olunan daimi komitələrə gəldikdə isə onların sayı 15-dir. Bunlar hüquq siyasəti və dövlət quruculuğu, müdafiə, təhlükəsizlik və korrupsiya ilə mübarizə, insan hüquqları, təbii ehtiyatlar, energetika və ekologiya, iqtisadi siyasət, sənaye və sahibkarlıq, aqrar siyasət, əmək və sosial siyasət, səhiyyə, ailə, qadın və uşaq məsələləri, gənclər və idman, ictimai birliklər və dini qurumlar, regional məsələlər, elm və təhsil, mədəniyyət, beynəlxalq münasibətlər və parlamentlər arası əlaqələr komitələridir. Milli Məclisin daxili nizamnaməsinə əsasən azı 25 deputat könüllü birləşərək fraksiyalar yarada bilərlər. Deputatlar majoritar seçki sistemi, ümumi, bərabər və birbaşa seçki hüququ əsasında sərbəst, şəxsi və gizli səs vermə yolu ilə seçilirlər. Milli Məclisin hər çağırışının səlahiyyət müddəti 5 ildir. Hər çağırışın seçkiləri 5 ildən 1 noyabr ayının 1-ci bazar günü keçirilir. Sıradakı materialda Milli Məclisin tarixinə qısa nəzər salacağıq. Bugün ölkədə 7-ci çağırış Milli Məclisə seçkilər keçirilir.
Bəs ilk parlament seçkisi nə zaman və hansı formada baş tutub? İnformasiya texnologiyaları hansı seçkilərdə tətbiq olunub? Sujetimiz var, izləyək. Azərbaycan Respublikasının Milli Məclisi Xalq Cümhuriyyətinin yaratdığı parlamentin varisidir. Bu sözlər Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevə məxsusdur. Onun qarşıya qoyduğu vəzifələrdən biri ondan ibarət idi ki, hazırlanan qanun layihələrində inkişaf etmiş ölkələrin təcrübələrindən istifadə edilsin, mütərəqi ideyalar və milli mənəvi dəyərlər qanunvericilik sisteminin özəyini təşkil eləsin. Elə buna görə də müstəqillik dövründə yeni parlamentə seçkilərin hansı sistem üzrə keçirilməsi geniş müzakirə predmeti idi. Nəhayət, müzakirələrdən bir qədər sonra 1995-ci il iyunun 13-də Milli Məclisə seçkilərin elə həmin il noyabrın 12-sində keçirilməsinə dair qərar qəbul olunub. 125 deputatdan 100-ünün majoritar, 25-inin proporsional sistem üzrə seçilməsi qərarlaşdırılır. Birinci çağırış Azərbaycan Respublikası Milli Məclisinin tərkibinə 124 deputat seçilib. Onlardan 99-u bir mandatlı seçki dairələri, 25-i isə çox mandatlı seçki dairələri üzrə seçilmişdi. 69 deputatın siyasi partiya mənsubiyyəti olduğu halda bitərəf deputatların sayı 55 nəfər idi. Seçilmiş deputatların 15-ini qadınlar təşkil edirdi. Beləliklə, birinci çağırış Azərbaycan Respublikası Milli Məclisinə keçirilən seçkilər nəticəsində çox partiyalı parlament formalaşdırılır. Noyabrın 24-də Milli Məclisin ilk iclası keçirilir. İkinci çağırış Azərbaycan Respublikası Milli Məclisinə seçkilər 2000-ci ilin noyabrın 5-də keçirilib. Sonuncu dəfə məhz bu seçkilərdə 100 millət vəkili majoritar, 25 millət vəkili isə proporsional səsvermə sistemi ilə seçilib. 2002-ci ildə keçirilən referendumla proporsional səsvermə ləğv edilib. İlk dəfə olaraq bu seçkilərdə informasiya texnologiyaları tətbiq olunub. Bütün ölkə üzrə səs vermənin gedişi Mərkəzi Seçki Komissiyasının Seçkilər İnformasiya Mərkəzindən canlı yayımlanıb. Üçüncü çağırış Milli Məclisə seçkiləri isə 2005-ci il noyabrın 6-sında keçirilib. Parlament seçkilərinin bu dəfə ən yüksək standartlara uyğun şəkildə hazırlanması və keçirilməsi üçün lazımi şərait daha üstün səviyyədə idi. Exit polun hər tərəfli tətbiqi, barmaqların gözlə görünməyən mürəkkəblə işarələnməsi, seçki komissiyalarının normal fəaliyyətinin təşkili daha da təkmilləşdirilmişdi. Üçüncü çağırış Milli Məclisin ilk iclası 2005-ci il dekabrın 2-sində baş tutub. Dördüncü çağırış Milli Məclisə seçkiləri isə Prezident İlham Əliyevin sərəncamı ilə 2010-cu il noyabrın 7-sinə təyin edilib. Seçkilər ölkə üzrə 125 seçki dairəsinə əhatə eləyirdi. Bu dəfəki çağırışın ilk iclası noyabrın 29-unda baş tutub. 5-ci çağırış Milli Məclisə seçkiləri isə 2015-ci il noyabr ayının 1-də keçirilib. Bu dəfəki çağırışda bir yer uğrunda 6-dan artıq iddiaçı mübarizə aparıb. Ölkə ərazisində məntəqələrin 20%-ə qədərində web kameralar quraşdırılmışdı. Seçkini 500-dən artıq beynəlxalq minlərlə yerli müşahidəçi izləyib. 6-cı çağırış Milli Məclisi isə 2020-ci il fevralın 9-unda baş tutan növbədənkənar seçkilər əsasında formalaşıb. Yeni parlamentin ilk iclası 2020-ci il martın 10-unda keçirilib. Hər dəfə Azərbaycanda tarixi proseslər baş verən ərəfədə ölkəmizə qara yaxmağa çalışan qüvvələrin də aktivləşdiyini görürük. Onlar məqsədli şəkildə öz oyunlarına, əhalinin həssas qruplarına aid şəxsləri alət etməyə çalışırlar. Elə sentyabrın 1-nə təyin olunan növbədən kənar parlament seçkisi günündə də eyni halın şahid olduq. Bu dəfə şəhid ailəsinin adından aranı qarışdırmağa çalışanın çirkin niyyətləri elə ürəklərində də qalıb. Hər qarış torpağı mərd oğullarımızın sayəsində bizə azadlığımızı xatırladan müstəqil Azərbaycanda ilk növbədən kənar parlament seçkisi baş tutdum. Məqsədimiz növbədən kənar seçki və ya nəticəsi haqqında danışmaq deyil, ölkəmiz adına əhəmiyyətli, tarixi bir gündə öz məkirli məqsədləri naminə ən ucuz, primitiv yollara əl atanlaradır sözümüz. 7 saylı Yasamal 3-cü seçki dairəsinin 6 saylı məntəqəsində səs verməyə gələn Vətən müharibəsi şəhidi Hüseyn Tağıyevin anası Mətanət Məmmədova ilə bağlı yayımlanan sujet
şəklində elə onu ərsiyə gətirənlərin əsl xislətini, kimliyini, iç üzünü bir daha sübut edir. Şəhid anasının problemindən əvvəlcədən xəbərdar olan və onun bu zəif emosional vəziyyətindən özlərinə məxsus şəkildə istifadə edən bir qrup şəxs məqsədlərinə çatdıqlarını düşünürlərsə, bu dəfə də yanılırlar. Bunu biz yox, reallıq sübut edir. Sosial vəziyyətin ağırlığı barədə əsəbi formada danışan şəhid anasını heç kim ittiham edə bilməz. Ən böyük ittiham insanların emosiyalarını manipulyasiya edən, onların həssas nöqtələrindən öz ucuz mənafeyi üçün istifadə edənlərə düşür. Baku TV olaraq bu mövzuda kiçik bir araşdırma apardıq. Araşdırma zamanı isə deyilənlərin tam əksinin şahidi olduq. Vətən müharibəsi şəhidi Hüseyn Tağıyevin ailəsinin dövlət tərəfindən mümkün olan bütün sosial təminatlardan hər tərəfli yararlandığını elə şəhidin həyat yoldaşı özü təsdiqlədi. Mən dövlətimizdən razıyam. Yəni, hər mənada bizim yanımızdadır. Hər mənada bizim yəni, ehtiyaclarımızı, istəklərimizi hamısı nəzərə alınır. Və uşağımızı belə, yəni dövlət Heydər Əliyev fondu istirahətə göndərir. Evladımın hər ehtiyaclarını qarşılayırlar. 2021-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə Vətən müharibəsi şəhidlərinin ailələri, bu müharibə ilə əlaqədar əlilliyi olanların mənzillə təminatının həyata keçirilməsi çərçivəsində şəhidin həyat yoldaşı elə həmin ilin fevral ayında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Ramana qəsəbəsində yeni yaşayış kompleksində 2 otaqlı mənzillə təmin edilib. Həmin vaxt dövlət başçısı şəhidin xanımına mənzilin orderini şəxsən təqdim edib və mənzildə olub. Biz evləndiyimiz gündən bəri biz kirayə köçmüşük və kirayədə qalmışıq. Hərbiçi olduğu üçün dövlət bizim kirayə pulumuzu ödəyirdi və yoldaşım şəhid olandan sonra təbii ki, bu kəsildi və bunu ödəyə bilmədiyim üçün 5 ay sonra yoldaşımdan sonra hələ də orada qalırdıq. Uca gücüm çatmadı, ödəyə bilmədim deyə. Mən də son çarəm dövlətimiz oldu. Prezident İlham Əliyevə məktub ünvanladım. Sağ olsunlar, bir ayın içində evi təqdim elədilər. Görüş oldu elə burada, sosial binalarda, məktəbdə görüş oldu. Evinə təqdim olundum. Sağ olsunlar. Yəni, burada hər bir şərait də var. Həmçinin ailəyə bir dəfəlik sığorta ödənişi 11 min manat və Yaşad Fondu tərəfindən 17547 manat maddi yardım, o cümlədən şəhidin anası Mətanət Məmmədovaya 12272 manat verilib. Şəhid Hüseyn Tağıyevin ailəsinin sosial təminatı ilə bağlı dövlət tərəfindən lazımı olan bütün addımlar atılıb. Həmçinin şəhidimizin anası Mətanət Məmmədova da müvafiq iş ilə təmin olunub. Bütün bunları biz demirik. Canlı vətən yolunda qurban verərək ən ali məqama yüksələn şəhidimiz Hüseyn Tağıyevin ailə üzvləridir. Hər qarışında mərd oğullarımızın qoxusu hiss olunan bu vətən və bu vətənin hər bir vətəndaşının borcu da, amalı da bizdən ötürü canından keçən şəhidlərimizin ailə üzvlərinin, doğmalarının hər tərəfli diqqət və qayğı ilə əhatə olunmasıdır. Qüsur axtarmaq yerinə bir şəhid balasının saçına sığal çəkmək daha gözəldir. Belə dəyərli tamaşaçılarımız, bu saata çatdıracağımız xəbərlər hələ ki bu qədər. Növbəti xəbər buraxılışımızda yenidən görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.